Zeynep, atam hamı. Rüqeyye. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnnehu hayru nasirin mu'in. İnnehu hayru nasirin ve mu'in. Es-salatu ve's-selamu ala seyyidina ve nebiyyina ve tabibi kulubana ve şefii'i zunubana Abil Qasimi Mustafa Muhammed. Allahumma salli ala Muhammed ve ali Muhammed ve ala alihi tayyibin tahirin al-ma'sumin siyama baqiyyatillahi al-a'zam arvahuna lahul fidah. Rabbi şirah li sadri ve yassir li amri ve ahlul uqdatan min lisani yafqahu qavlim. Qala Allahu ta'ala fi kitabihil mubin. A'udhu billahi minash shaytanir rajim. Bismillahirrahmanirrahim. Kul la es'alukum aleyhi ecren illel mebeddete fil qurba. Sadakallahul aliyyul azim. İmam Hüseyin aleyhisselamın matemi, Hazreti Ebu Abdillah Hüseyin aleyhisselamın musibetinden üç gün geçir. Selam olsun. Tarih bunu görsədir ki, bəşər imamlar barəsində olan imtihanını verdi. İmamlar barəsində olan imtihandan bəşər üzü ağ çıxmadı. Və İmam Hüseyn əleyhissalamı Kərbəlada şəhadətə yetirdilər. Əleyhissalam. Tarixə baxanda insanın bir şey nəzərində canlanır. O da budur ki, Kərbəla hadisəsində, Kərbəla deyiləndə insana iki cürə təsir edir. Biri budur ki, Kərbəlada Həzrəti İmam Hüseyn əleyhissalam kimi bir Allahın hüccətinin məzlumcasına şəhadəti insanın nəzərinə gəlir. İkinci bir tərəfdən də bədbəxtlərin bədbəxti, bədbəxtlərin bədbəxtləri insanın yadına düşür ki, Kərbəlada İmam Hüseyn əleyhissalamın başına nə müsibət gətirdilər. İlk öncə budur ki, Allahın dostu can verir, Allahın düşmənləri əl çalır. Allahın dostu və Allahın dostunun başında olanlarını itirib, əhli əyalı ağlayır, amma düşmən sevinc içərisindədir. Bu, o zamanada yaşayan insanların imamlarına olan mərifətidir. Ki, o zamanda yaşayan insanlar imamlarını bu cür tanıdılar. Bəzisi, onların mübarək vücuduna itaət eləməyi özünə vacib bildi. Həbib ibn Məzahirlər kimi, Qeynlər kimi, Müslüm ibn Osəcələr kimi, Əbəlfəzl Əbbaslar kimi. Bəzilər deyir, onun vücuduna və onun əmrinə itaət eləməyən insanlar kimi tarixdə qaldılar. Bəziləri behişdə əhl oldular, bəziləri cəhənnəm əhl oldular. Amma məsələ budur ki, insan o tarixə baxanda, Kərbəla hadisəsinə baxanda, onlar hansı səbəbdən imamlarına qarşı belə hərəkət eləmişlər. Və bu günlərdə biz qeybdə də olsa zamanəmizin ağasının, zamanəmizin böyüğünün huzurunda yaşayırıq. Görəsən, o da bizim aramızda olsa, biz necə ona qarşı
hərəkət edə bilərik. Bəhsimiz bu. Bəşəriyyət imamlarını tanımadılar. Bir dənəsini Allah verdi, Kufə məscidində şəhid elədilər, o birisini evində şəhid elədilər, birini Kərbəlada şəhid elədilər. Ta İmam-ı Səccad, İmam Baqir, İmam Sadiq əleyhissalam, ta gəldi İmam Həsən Əsgəri əleyhissalama qədər Allah təbarikə və təala bunu saxladı, axırıncını saxladı. Dedi, qoy insanlar imamsız qalsınlar, ondan sonra başa düşsünlər ki, imamın vücudu nə qədər lazımdır. Baxın, bugün dünyada müsibət içərisindədir cəmat, dəhşət içərisindədir. İstər ictimaiyyəti götürəndə, istər fərd-fərd insanların hamısı. Gəlirdilər Həzrəti Əmir Əl-Möminin əleyhissalamın zamanəsində yaşayan insanlar, gəlirdilər imamlarının yanına, müxtəlif məsələləri öyrənib gedirdilər. Gəlirdilər Peyğəmbərdən bəzi məsələləri öyrənib gedirdilər. Gəlirdilər İmam Həsən-i Müctəbadan bəzi məsələləri öyrənirdilər. Birinin xəstəsi dolanda gəlirdi, borcu dolanda gəlirdi, dərdi dolanda gəlirdi, ruhunda problemli olanda gəlirdi. Biri tövbə eləmək istəyəndə gəlirdi. Amma bizim əlimiz çıxıb bu neymətdən, çıxıb deyəndə ki, yox, gözləyirik. Gələcək, vallah gələcək. O günün intizarındayıq ki, inşallah Allah təbarik və teala öz hüccətini zuhur elətdirəcək. Biz bunu gözləyirik. Adam var, tarix yazır, deyir, mən daha olu xəbis deyirlər, zahirən bu xərçəng xəstəliyidir. Deyir, mən xərçəng xəstəliyinə tutulmuşdum. Bildim ki, bu illəri İmam Səccad əleyhissalam gələcək Kəbə evinin ziyarətinə. Ona görə mən də hazırlaşdım, səfər yükümü yığdım, gəldim Kəbəyə. Gəldim İmam əleyhissalamı Kəbə evində gördüm və onunla bircə təvaf elədim. Yaxınlaşdım, dedim, Yəbnə Rəsulullah, mən belə bir xəstəliyə düçar olmuşam, neyniyim? Həzrət buyur ki, get bu namazı qıl, bu namazı qılsın, Allah sənə şəfa verəcək. Buyurur, getdim, o namazı qıldım, Allah da şəfa verdi. Biz bilmirik ki, bizim çətinliklərimiz, bizim işlərimizdə düyünlər hardadır. Onlar bilirlər, onlar bizdən yaxçı bizə bələddilər. Onların bizdən xəbəri var. Biri gəlirdi, borc istəyirdi. Biri gəlirdi, ev istəyirdi. Biri gəlirdi, amma zahirən baxanda onların elə imkanı yox idi. Amma deyə bilirdilər, filan kəs, filan kəsin bu müşkilini həll elə. Biri ailə qurmaq istəyirdi. Həzrət deyirdi, filan xanım var, ha, ged ondan ailə qurcuna. O xanıma da xəbər göndərdi, filan kəs gələcək ondan ailə qurcuna. İmam budur, onun itaət, onun əmrinə itaət eləmək bu qədərdir. İndi əgər Həzrəti Zəhra salamullahi aleyhanın balası İmam Zamanə Cəlallahu fərəcəhü şərif bizim yanımızda olaydı, bizim əlimiz ona çatıydı, bizim dünyada bir problemimiz olardı, yox, vallahi olmazdı. Biz bilmirik ki, nə müsibətləri gətirmişik başımıza. Özümüz nə bəlaları gətirmişik başımıza. Axirət zamanın əlamətlərindən biri budur ki, bütün hamımızı tutan bir bəladır da. Buyurur, elə bir insan olmayacaq ki, evinə sələm aparmasın. Baxın, bancılar giriftar eləyib bütün millət. Bancılar bütün milləti giriftar eləyib. Azərbaycanda yox, dünyada, müsəlman ölkələrindədir. İnsan halalı haramdan ayıra bilmir. Uşaq yeməyi alırsan, onun tərkibində filan şey var. Nə bilim, şirniyyat alırsan, filan var, filan var, filan. Bunlar hamısı ona görədir ki, ona görədir ki, insan sağlam ruhiyyə malik olmasın. Əgər insan sağlam ruhiyyə malik olsa, insanı hər şeyi gün kimi, ay kimi görəcək. Bir padişah var idi, vəzirinə dedi, vəzir, bu mömin cəmat ki, biz onlara padişahlıq eləyirik, bunların içərisində bir dəfə adam əyağını əyri qoya bilmir. Bunlara zülm eləmək mümkündür. O qədər halal yib, halal içirlər.
Mən bunlara istesem ki, özüm istəyən kimi hakimiyyəti geleyim, bacarmayacağım. Vəzir dedi, şah sağ olsun. Bunun bir çətinliyi yoxdur ki. Əmr elə, hərə evindən bir dənə yumurta götürüb gətirsin saraya. Bir dənə yer ayırdılar. Vəzir hökmü oxudu, padişah göstəriş verib. Hərə evindən bir dənə yumurta gətirsin. Fikriniz burada qalsın da, xaşın. Hərə evindən bir dənə yumurta gətirsin. Gətirdilər sarayda, müəyyən yerə yığdılar, yığdılar, yığdılar. Sabaha günü padişaha dedi ki, padişah, indi əmr elə ki, gəlib hərə bir yumurta aparsın, yox ha, gəlib hərə öz yumurtasını aparsın. O gəldi, onun malını götürdü, bu gəldi, bunun malını götürdü. Qaldı, qarışdı aləm, onun malını qəsb idi, götürdü, haram idi, götürdüydü bu. Ondan sonra bunların ruhiyyəsində dəyişikliklər baş verdi. Padişah başladı zülm eləməyə, zülmü də yeri var idi. Belə mümkün deyildi. Halal yiyen insan için mümkün deyildi. Gəldi o həddə qədər çatdırdı ki, onlara haramı yedirtdi, ondan sonra başladı. Nə qədər təsiri var? Dünya, dünyanın içərisindəkilər. Nə bilim, day, evimizdə bir dənə salamın üçün, evimizdə bir dənə televizor bütün aləmi qarışdırır. Hara çevirirsen məhərrəmi bilinmir filan, musiqi, nə bilim, nə. Uşaq baxırsan, babasının adını bilmir, amma bütün bu show biznes adamlarını tanıyır. Görün iş hara gəlib çıxıb. İnsanın ruhiyyəsində bunların mənfi təsiri var. İnsan əsl hədəfindən yayına bilir. Bir nəfər Amerikan alimi götürür, məsələn, bir dənə yumurta, toyuğun altındakı yumurta yığırlar ki, bala çıxartsın 21 günə. Yığır o, yığır yumurtaları toyuğun altında, toyuğu da əyləşir. Bir dənə yumurtaya nişan qoyub. Götürür hər gün o bir dənə yumurtanı, gətirir bir dənə musiqi, magnetofonu xot deyir, bir dənə musiqi qulaq qoyur, musiqi oxuyur bu yumurtanın yanında. Götürür təzdən aparır, qoyur. 21 gün bu işi görür. 21 gündən sonra balalar çıxırlar, anasının dalıca gedəndə o başlayır magnetofonu yandırmağa, eyni mahnını. Görür bir dənə oradan düzə qayıtdı, gəldi, yandı bunun yanında. İndi bir dənə ana hamilə ola, otura baxa belə bir kino olara, Allahı zikir eləməyə əvəzinə, filan əvəzinə, filan əvəzinə, nə bilim teleseriyələ baxa, nə bilim orada da adama nələr öyrətmirlər, söz gəzdirmək, nə bilim, qıskancılıq, filan, filan, da hər bir şey öyrədirlər. Ondan sonra dünyaya gələn uşaqdan nə gözləyəsən? Sabah Azərbaycana bir nəfər layiqsiz bir adam gələndə, məsələn ki, gəlmişdi Elton John kimi, o uşaq qaçıb ona əl çalacaq. Niyə? Çünki o ana bətrində körlənib. Biri gəldi imam Həzrəti Rəsul Əkrəmin yanına, buyurdu, ya Rəsulallah, evladıma necə tərbiyə verim? Həzrət buyurdu ki, neçə aylıqdır, neçə günlükdür? Dedi, bugün dünyaya gəlib. Həzrət buyurdu, 9 ay gecikmisən. 9 ay evladıva tərbiyə verməyə gecikmisən. İslamda mühüm məsələlərdən birisidir. Atadan, anadan asılıdır uşaq salih olsun. Salih olsun. Anadan, atadan asılıdır ki, uşaq Allah istəyən ibadət itaətdə olsun. Yox, əgər onu necə tərbiyələndirsə, görürsən ki, ata getdi birindən allatdı, bir oğurluq elədi və yaxud da birinə bir dənə kələk gəldi, gətirdi 5 manat uşağına yedirtdi və ondan sonra uşaq mənə qayıtdı, uşaq belə elədi, elə elədi. Qardaş eləyəcək də bunu o eləməyib. Peyğəmbər buyurur ki, uşaq ki dünyaya gəlir, əsr-i mütədəyyin, mömin kimi dünyaya gəlir, onları əsl yollarından çıxardan onların yahudi atanalarıdırlar. Ata-ananın tərbiyəsidir. Ata-ana gərək o həddə qədər. Amma adamlar var ki, hədəfləri budur ki, biz İmam Zaman əleyhissalamın xidmətində olmaqdan ötürü ibadət, itaət, tövbə, hər gün namaz, hər gün Quran, hər gün onun vücudunu yad eləmək filan filan filan. Bunlar gəlib yetişəcəklər. Baxın tarixdə. Həzrət Rəsul Əkrəm yol gedir sahabələri ilə. Bir nəfər uşaq gəlir həzrətin qabağında dayanır.
Həzrət yol gedir, istəyir keçsin uşaq dayanıb qabağında. Sağ tərəfə keçmək istəyir, uşaq sağa keçir. Soldan keçmək istəyir, sola keçir. Səhabələr istədilər bir dartınıb uşağı bir tərbiyələndirsinlər, qışqırsınlar ya vursunlar. Peyğəmbər buyurdu, uşaqda günah yoxdur, dəyməyin. Bilirsiniz bu niyə Allahın Rəsulunun qabağını kəsir? Dedilər, ya Rəsulallah, nə üçün? Çox üzr istəyirəm. Dedi, anası öz alt paltarlarını cəmaatın gözünün qabağında sərib. Onun təsiridir. Onun təsiridir ki, bu uşaq gəlib Peyğəmbərin zamanının, axirə zaman Peyğəmbərinin qabağını kəsir. Görün, nə bəladır, nə müsibətdir. İnsan üçün vaxt yoxdur ki, insan zamanəsinin hüccətini fikirləşsin. Bax, acıyırıq, tez gedirik, evə yemək yiyirik, dostlarına yemək yiyirik, su istəyirik, filan filan. Heç fikrimizə gəlib ki, görəsən İmam Zaman harada yiyir, harada içir. Nə yiyir, necə içir? Düzdür, bütün kainat, bütün hər bir şeyin sahibi odur. Allah-u Teala bütün ixtiyaratı verib ona. Dedilər Həzrəti Əmir Əl-Müminin əleyhissalama ki, ya Əmir Əl-Müminin, siz də sahib-ül əmrisiz. Dedi, bizim sahib-ül əmrimiz bizim sonuncumuzdur. İmam Zamandır ki, Allah bütün ixtiyaratı verəcək onlarla. Hər bir şeydən xəbəri var. Eyn Allahın nazirədir, Allahın görən gözüdür, eşidən qulağıdır. Hər bir məsələdən də xəbəri var. Həftədə iki dəfə rəvayətə görə bizim əməllərimiz gedər onun huzuruna, Həzrət baxar ağlayar. Filan kəs də, filan kəs də qeybət elədi, filan kəs də namazı tərk elədi. Filan kəs də namaz qıla-qıla böyüklərin ehtiramını sındırır. Filan kəs də ağsaqqallara hörmət eləmədi. Biz heç onu belə bilməzdik, o ki belə idi, belə idi. Deyib ağlayar. Ağ bir çəyi incitdi, uşağı vurdu, filan elədi. Bütün məsələlərdən xəbərdardır. İmam Baqir əleyhissalamdan soruşdular ki, Qur'an-ı Kerimdə Qədir surəsində Allah təbarəkə və təala buyurur ki, Qədir gecəsində Allah təala mələkləri nazil edir yerə, tənəzzəlül mələikəti və ruh. Mələklər və ruh nazil olarlar yerə. Yəbnə Rəsulullah, hara nazil olarlar, kimin yanına gələrlər? Həzrət buyurdu ki, biz imamların huzuruna gələrlər. Allahın yeryüzündə olan hüccətlərinin huzuruna gələrlər. Buyurdu, axı o vaxtı Peyğəmbərdən sonra kimin huzuruna gələrlər? Dedi ki, bizim huzurumuza gələrlər. Əgər bir dənə mömin barəsində Allah təbarəkə və təala Quranda buyurur ki, qalu rəbbun Allah sümməstəqamu tətənəzzəlu aleyhüm mələikə, dedilər bizim Rəbbimiz Allahdır, sözlərinin üstündə durdular, biz olaraq mələkləri nazil edərik. Bir dənə mömin bir il sözünün üstündə duran möminin İbadətinə görə, mənim Rəbbim Allahdır deməyinə görə, əgər Allah mələkləri nazil edirsə, bəs niyə zamanəsin, zamanənin imamına mələk nazil olmasın? Bunları Peyğəmbər tapşırmamışdı, tapşırmışdı. Narahat ola bilirik imam zaman barəsində. Bir dənə uşağımız əsgərlikdən gəlir. Ya əsgər gedir. Anasından soruşursan, hələ and içməsinə qabaq, and içməsindən qabaq iki dəfə getdim. Ürəyim dözmədi. Buna deyirlər, intizar çəkmək. Buna deyirlər, yanmaq. Görürsən ki, bir nəfər qonağı gələcək. Evi təmizləyir, həyəti təmizləyir, filan eləyir, filan eləyir. Buna deyirlər, müntəzir, gözləyən. Gözləyən belə olur. Biz necə gözləyirik? Peyğəmbər buyurur ki, əfzəlül əmalı ümməti intizarı fərəc. Mənim ümmətimin əməllərinin ən fəzilətlisi Peyğəmbərin sözüdə fərəci gözləməkdir. Ən fəzilətlisi. Ya Rəsulallah, namaz fəzilətlidir, fərəc, buyurur fərəc. Niyə buyurur ki, ən fəzilətlisi. Yəni ondan sonra fəzilətli yoxdur. Orucdan da fəzilətlidir. Niyə? Çünki sabahları İmam Zaman gəlib mənə başa salacaq ki, bu qıldığın namazda 70 ildir namaz qılırsan, Bismillahı düz deyə bilmirsən.
O gəlib öyrədəcək. O gəlib əlimizdən tutub Kəbəni təvaf elətdirəcək. O gələcək aparıb anası Zəhranın qəbrini görsədəcək. O gələcək İmam Hüseyin əleyhissalama matəm saxlamağı öyrədəcək. Bir dənə matəmdə görsən, 10 dəfə söhbət əsnasında bayaq bir məclisdə idik. Nə qədər qışqırdım ki, xanımlar sakit olsun, kişilər başladı. Kişilər sakit olsun, xanımlar başladı. O gəlib başa salacaq nəzim intizamı. Peyğəmbər buyurur ki, fərəc gözləmək, İmam Zamanın zuhurunu gözləməkdir, fərəci gözləməkdir. Necə gözləmək? Birinin atası həcdən gəlir. 15 dəqiqə qalmış təyyarə inəcək. Filan kəs nə oldu? Gəlirsən, hə, gəl, filan kəsin maşını var, filan kəsin maşını var, 15 nəfəri bu maşınlara minəcək, yolda yadına düşür, qəssaba zəng gəlir, qəssab haradasan, filan yerdə, atam orada filan vaxt düşəcək. Bizim evə gəlməyimiz 20 dəqiqə. Sən 10 dəqiqə bundan sonra, məsələn də o düşəndən 10 dəqiqə sonra bizim qapıda ol. Bıçağın əlində olsun, qoyun yanında olsun, qurban yanında olsun, filan olsun, filan olsun. Evi təmizdir. Hələ gəlməyib ha. Görsən evdə oturublar, xanımlar gözləyirlər ki, ataları ya yoldaşı, ya əri, ya nəm kim? Qardaşı həcdən gələcək. Bilir hələ təyyarə düşməyib. Evdə halı yoxdur, dözə bilmir. 10 dəfə açır qapını baxır, gəlmir. Ay kişi, ay kişinin qızı, hələ gəlməklə, hələ təyyarə düşməyib. Amma narahatdır, baxır tez-tez, baxır. Ora zibil düşməsin, bura filan olma. Buna deyirlər intizar çəkmək, gözləmək. Görə biz İmam Zaman əleyhissalam bu cür gözləyirik. Bəlkə bir cümələrin səhəri çıxıb həyətimizi, qapımızı süpürmüşük, qapını açıq qoymuşuq, sulamışıq ki, bəlkə bugün İmam Zaman zuhur eləyə. Olub yox. Bəlkə gecənin vaxtı narahat olub, durub iki rükət namaz qılıb, Allahdan istəmişik, Allahumma əccəlli vəliyyik əlfərəc. Olmuyor. Bəlkə gündə 100 dəfə təsbihlə zikr eləmişik, onun salamatçılığı üçün salavat zikr eləmişik, ya sədəqə vermişik, ya onu fikirləşmişik, yox. İnsan yavaş yavaş istəsə ki, İmam Zamandan ünsiyyət alınsın, gündə müəyyən bir vaxtda və müəyyən bir vaxt çərçivəsində insan oturub ondan danışır. O ki səni eşidir, sən eşidmirsən də. O ki eşidir. Deyəsən, ya İbn Rəsulullah, bax, bugün filan kəsə zülm oldu, filan kəsə zülm oldu, filan kəsin haqqı tapdalandı, filan kəsin xəstəsi vardı, bacarmadı, pul olmadı dərman almağa, filan kəsin uşağı xəstədir, filan kəs... Ya İbn Rəsulullah, nə vaxt gələcəksən? Əbdüzzəhra Kəbi adında bir nəfər var. Həzrəti Zəhra salamullahi əleyhanın dünyaya gələn günü. Dünyaya gəlib. Atası da adını qoyub Əbdüzzəhra. İslamın böyük alimlərindən birisidir. Həzrəti Zəhranın şəhadət gündə də dünyadan gedib. Görün bir dənə. Atananın salihliyinə baxın. Həmin o deyir ki, bir nəfər bu Əl-Qədir kitabında da var, başqa kitablarda da bir nəfər 160 beyt İmam Zaman əleyhissalam üçün şeir yazıb. Bir nəfər dedi bu Əbdüzzəhra Kəbiyə ki, hər kəs o şeiri oxusa İmam Zamanı görər. Şeirin gücünə baxın ha. Tarixdə belə şeirlər olub ki, böyük-böyük işlər görüblər. Hətta imamı zindandan çıxardıb. Həmin də Kərbəladaydım. Gördüm bir nəfər yolun qırağında dayanıb. Əbdüzzəhra çağırdı məni, getdim. Bir salavat zikr eləyim. Allahumma salli ala Muhammad wa ali Muhammad. Əbdüzzəhra yaxınlaşdım. Dedi bu kitabı al. Bu kitab sənin dərdi ödəyir. Dedim nə kitab? Dedi elə baxdı. Açanda gördüm vay vay o şeir. Neçə versən bu qiymət? Neçə versən, dedi, bunu bir şərtlə verə bilərəm sənə. Nə şərtlə? Dedi, bunu şeirləri bir dəfə mənim üçün oxu. Dedi, getdi İmam Hüseyin əleyhissalamın hərəminə. Oturdu ağanın baş tərəfində. Mən başladım o şeirləri oxumağa. Şeirin məzmunu budur. Peyğəmbəri bu cür şəhid elədilər. Ya İbn Rəsulullah, niyə gəlmirsən İmam Zamana deyir. Anon Zəhranın qapısını yandırdılar. Gəlmədin, Muhsini sikt oldu, gəlmədin. Filan, Həzrət Əlinin haqqını zülm elədilər. Bir-bir 160 beytdə bu
Deyir, mən oxuyurdum, o da hay-hayla ağlayırdı. Mən oxuyurdum, o da hay-hayla ağlayırdı. Axırıncı yerlərində elə bil ki, mənə dedi, day, bəsdir. Bu bəsdir deyəndə dönüb baxdım, gördüm ki, yoxdur. Bildim imam zamanı. Kitabı da özü gətirib. Kitabı da özü gətirib. Görün, bir dənə şair yazır, Allahın hüccətinin nəzəri var orada. Salih budur. Əbdüzzəhra Kəbi, məsələn, o cürlə bir insan Həzrəti Zəhranın mövlud günü dünyaya gəlir, şəhadətində də dünyadan gedir. Nə qədər muti idilər Allaha və Allahın Rəsuluna və onun əmir sahiblərinə. Həzrəti Əbəlfəzl Əbbasın Allah nəsib eləsin, inşallah gedməyənlərə qismət olsun ki, Kərbəlaya getsinlər. Həzrəti Əbəlfəzl Əbbasın ziyarətnaməsində var. Salam olsun. Kimə? Allaha, Allahın peyğəmbərinə və imamlarına muti olan, yəni onların əmrində heç bir şeydə şəkk şübhə eləməyən, onların əmrində hazır olan, bir kəlmə oyan bir an yoxdur. Gəlir ağlayır İmam Hüseyn əleyhissalama. Ağa, mən gedim Həzrəti Əli Əkbərin qatillərini öldürüm. Həzrəti Əbu Əl-Fəzl Əbbas, yox, sən suya get. O qədər əsəbi, o qədər narahat, bir kəlmə ağa dedi, suya getdi, su gətirmək. Allahın əmrinə insan tabi ola. Gəldilər, bir nəfər dostlardan birisi bir iki yerdə demişəm, dostlardan birisi bir yerdə gəldi mənə dedi ki, sən də İmam Zaman əleyhissalamı görmək istəyirsən, Kərbəlayı tanıyır o dostumuz. Dedim, hə. Dedi, sən də axtarırsan. Dedim, əlbəttə ki, mən də görsəm. Onun müqəddəs vücuduna qurban olun. Bir dəfə adam qismət ola, görə onun vücudunu. Deyirlər, çox dəhşətdir. Yanağında xalı, müqəddəs vücudu. İstəmirik hər səhər əhd duasında, Allahümma ərini tələətər rəşidə. İlahi, o gözəl mübarək vücudu bizə görsət. Dedi, yox, bu məntiqsizliydi axı. Bir imamı ki, yeri göyü yaradan Allah gizlədib, sən onu niyə axtarırsan? Baxırsan da düz deyir. Dedim, qardaş, filan kəs gördü, filan kəs gördü, filan kəs gördü. Bəs Allah gizlətməmişdi. Onlar gördülər, Şeyx Ənsari gördü. Özü necə gördü? Bir kitab yazıb, zamanəsində bir adam yoxdur ki, desin, bu kitab yaxşıdır, ver, cəmaat istifadə eləsin. Deyir, görəsən, istifadəyə verim, verməyim. Bir nəfər yoxdur, yoxlasın. Minir ulağına, gedir kitabı atsın çaya. Gedir Fərat çayına, ya Nil çayına, harası atmağa, Fərat çayına, üzr istəm. Ulağın üstündə gedir, birdən başmağı düşür yerə. İstəyir ki, ulağdan düşüb başmağını giyinsin, görür səs gəlir, şeyx zəhmət çəkmə. Bir nəfər gətirdi başmağını giyindirdi ayaq. Şeyx, hara gedirsən? İşim var. Hara gedirsən? Dedi, neynirsənə? Qoy gedim işimlə, gücümlə. Dedi, şeyx, sən mən canım, hara gedirsən? Dedi, qardaş, bir kitab yazmışam. Gördü, əl çəkmir. Bir kitab yazmışam. Bilmirəm, cəmaat düz başa düşər, başa düşməz filan. Aparam çaya atmağa. Dedi, hələ ver bir kitabı baxam. Dedi, ey, mən nə haydiyam, sən nə haydasın? Deyir, Həzrət, kitabı aldı, vərəqlədi, birinci səhifəsinə bir dənə barmağı ilə möhür vurdu. Hüccət ibn el-Həsən. Şeyx, apar ver, cəmaat istifadə eləsin. Dedi, mən nə deyirəm, bu nə deyir, apar ver, cəmaat istifadə eləsin. Şeyx ulağın üstündə gedir, bu diyandı. Dedi, şeyx, hər alimin başmağını İmam Zaman ayağına giyindirmir, ha. Döndü baxanda gördü ki, ağa yoxdur. Açdı gördü birinci səhifəsində Hüccət ibn el-Həsən. Möhürünü vurub, imzasını vurub. Dedim, bəs filan kəslər görsəndi, filan kəslərə görsəndi, bizə görsənmədi. Hə, dedi, onların gözünə görsənmədi, bir dənə səbəb var. Onlar Allaha o qədər imanlıydılar.
Onlar Allah'ın özünü tələb edirdilər, Allah onlara görsənsin. Allah da gözə görürkən deyir ki, ona görə Allah gözə görükməyən olduğuna görə, Allah özünü görsə də bilmədiyinə görə ki, gözə görürkən deyir. Ona görə Allah da Allah öz nurunu görsədir onlara. Onda İmam Zamanı görsədir onlara. Onda İmam Zaman əleyhissalamı verir onlara ki, İmam Zaman əleyhissalam bir ziyarət eləsinlər. Çünki bu insan partlayır, daxilən partlayır, enerjisi yandırır onu. Bu bir dənə nur, Allahın nuruna ehtiyacdadır. Allahın nuru səmavatı vəl ərz. Allah göyün yerin nurudur. Məsəli nuru hikəm işqat. Onun misali Həzrəti Muhammed Əl-Mustafa sallallahu aleyhi ve sellem. Ona görə Allah təbarəkə və təala özünü görsə də bilmədiyinə görə öz nurunu, yer üzündə olan nurunu görsədir. Baxın, oxudum. Allahın nuru səmavat vəl ərz. Nur surəsində nur ayəsidir. 14 dənə nuru yazır. İmam zamana çatanda deyir, yəhdəllahu li nurihi mən yaşa. Gəlib insanları hidayət eləyəcək. Düz yola gətirəcək. Bir nəfər bizə 10 manat pul verəcək, xaricdən gəlir. 100 dəfə öyrənirik qohum qardaşından, gələcək, nə vaxt gələcək, haçan gələcək, bugün gəldi, hə, qoy bugün istirahat eləsin, filan eləsin. Bir dənə bizim dünyamızda balaca bir məsələni həll eləyəcək. Amma İmam Zaman əleyhissalam gələcək, elə bir hakimiyyət, hökumət quracaq ki, cəmaat əlində sədəqə insan, imkansız adam tapmayacaqlar ona kömək eləsinlər. Vallah belədir. Tapa bilməyəcəklər ki, kiməsə köməkliyi. Ona deyəcək, sədəqə deyəcək, qardaş, ehtiyacım yoxdur. Buna deyəcək, sədəqə deyəcək, ehtiyacım yoxdur. Amma onun üçün insan fikirləşmir. Niyə? Biraz bizə nisiyə gəlir bu məsələ. Həddindən artıq nisiyə gəlir. Amma insan möhkəmin tanı görür, bəli, bizim nə qədər bilmədiyimiz məsələlər var ki, Allah Quranda onun zuhurundan danışır. Müqəddəs vücudunu söykəcək Kəbə evinə, azan deyəcək, bütün hamısı canlı yayımda eşidəcəklər onu. Səsini eşidəcəklər. Hamısı qaçacaqlar özünü, bax, məsələn, bax, burdan, nə bilim, 2000, 3000 kilometr nə qədərdir Kəbəyə. Burdan insanlar piyada gedəcəklər və tez özlərini çatdıracaqlar İmam Zamana. Baxırıq Quran-ı Kərimdə. Ayə bismillahirrahmanirrahim. Buyurur ki, o günü insanların ayağının altından yer qaçacaq. Müfəssirlər təfsir edirlər ki, bu İmam Zaman əleyhissalamın zuhurundadır. İmam Zaman əleyhissalam azan deyəndə insanlar ki, istəyəcəklər özlərini çatdırsınlar, yer belə, necə deyərlər, yığılmış halda. İnsan addımını atandan sonra neçə kilometr, neçə kilometr insanlar qabağa gedəcəklər. Özlərini az bir müddətin içərisində yetirəcəklər İmam Zaman əleyhissalam. İmam onun halını soruşacaq. Filan kəs, filan kəslərin rəhmətə getdi, səbir elədin. Yanındaydım, hiss eləmirdin, Allah rəhmət eləsin. Filan kəs, Allah filan işi belə eləsin. Onların əhvalın necədir? Sən çox əziyyət çəkdin. Ona deyəcək, burada çox qorxulu məqamlar da var. Sabah əgər mənim günahımın ucbatından İmam Zamanın 20 dəqiqə zuhuru geciksə və o 20 dəqiqənin içərisində bir dənə məzlumun ömrü çatmasa, ölsə, sabah qiyamətdə o məzluma mən cavab verəcəm. Mənim günahımın ucbatından İmam Zaman gec gəldi. Mənim günahımın ucbatından. Baxın. Özü görüşənlərə cavab verir, görüşənlərin suallarına cavab verir. Deyir, gedin, mənim zuhurum üçün dua eləyin. Özünün ixtiyarı yoxdur ki, ya İsmi Əzəmi oxusun, dua eləsin. Ancaq bizim dualarımıza amin deməyə haqqı var. Vallah götürək əlimizi deyək, Allahümmə əccəlli vəliyyik əlfərəc, İmam Zaman amin deyir. Ki Allah qəbul eləsin onu. Deyir, gedin dua eləyin, gedin istəyin. Möhkəm istəyin, yana-yana istəyin. Nə qədər insanlar dünya müşkilatından baş çıxarda bilməyib özlərini asırlar, nicat yolunu onda görürlər. Nə qədər kişilər evindən baş götürür, gedir. Olmaz elə otursunlar, içsinlər, Allahümmə əccəllə vəliyyik əlfərəl. Bir dənə İmam Zaman əleyhissalamın zuhuru üçün dua eləyən insanın
ki bir dənə ürəklə dua edir Allah Taala zamin deyənə 86 dənə dünyada hacətini verər Allah Taala. Əgər o insan düzgün dua eləsə. Bəşər zamanəsində onların qədrini bilməyəndən sonra və onların haqqını tanımayandan sonra gəlir Kərbəlada belə bir hadisələr çıxır. Elə bir hadisələr çıxır ki, İmam Hüseyn əleyhissalamın Kərbəla hadisəsində salavat zikr edək. Allahumma salli ala Muhammed wa ali Muhammed. İnsan heyrət içərisində qalır. Allahın hüccətini atdan yerə yıxırlar. Allahın hüccətinə dünyanı qaraldırlar. Allahın hüccətinə əziyyət verirlər. Nahiyyə-i müqəddəsədə belə bir şey var. İmam Zaman əleyhissalam buyurur. Qad əcibət min səbrikə məlaikətü səmavat və əhədü qubabikə min kullil cihad. Buyurur ki, təəccüb elədilər Asimanın mələkləri İmam Hüseyn əleyhissalamın səbrinə. Düşmən hər bir tərəfdən onu mühasirəyə almışlar. Onların vurduğu yaralar bir tərəfdə idi. Səni ayaqdan salıb, atdan saldılar aşağı. Fərat çayında səni üzvə bağladılar. 6 dana yer, göydən 6 dənə, 6 cəhətdən İmam Hüseyn əleyhissalamı bəla üz gətirmişdi Kərbəlada. Birincisi bu idi ki, günəşin yandırıcı istisi İmam Hüseyn əleyhissalamı taqətdən salmışdı. İkincisi bu idi ki, ayağının altında olan Ərəbistanın səhrasının qumları İmam Hüseyn əleyhissalamı yandırırdı. İnsan, baxın, yaralı halda düşə, suya ehtiyacı ola. Özdə, bilirsiniz də, İmam Hüseyn əleyhissalam çox su içən idi. Demişəm də, o keçən məclislərdə səhv eləmirəmsə, Həzrəti Zəhra salamın aleyhə buyurdu ki, Əlican, qoy bir yana qardaş, Əlican, sənə bir dənə də vəsiyyətim budur. İmam Həsənə nisbət, İmam Hüseyn çox su içəndir. Əlican, onun yatağının kənarına gecələr su qoy ginam. Gecə neçə dəfə durub su istəyir İmam Hüseyn əleyhissalam. Günəşin istisi bir tərəfdən, hərarəti, yandırıcı hərarəti bir tərəfdən. Ayağının altındakı o qumların istisi də bir tərəfdən. Üçüncüsü, düşmən bir tərəfdən üz gətirmişdi İmam Hüseyn əleyhissalama. Dördüncüsü, qadınların və uşaqların xeymədən gələn nanələri bir tərəfdən İmam Hüseyn əleyhissalama hücum gətirmişdi. Beşincisi, sağdan, soldan, ayağının altından, başının üstündən olan saysız hesabsız olan yaralar ki neçə min yara vurulmuşdu. Şəhid Mütəhərrə öz kitabında yazır ki, yazırlar neçə min dənə İmam Hüseyn əleyhissalam bədəndə yara vardı. Axı bu bədəndə neçə min yara necə yerləşər? Deyir, sonra gördüm tarixdə var idi ki, İmam Hüseyn əleyhissalam şəhid olandan sonra ya yaralı halda qətilgaha düşəndən sonra hərə gətirib qılıncını batırıb gedirdi İbni Səədin yanına ki, mənim də rolum var orada. Mənim də rolum var orada. Hər bir müqəddəs vücudunu bürüyən yaralar da bir tərəfdən idi. Susuzluq, aclıq da İmam Hüseyn əleyhissalamı əldən salmışdı. Amma eyni halda İmam Hüseyn əleyhissalam buyurur ki, səbrən ələ qəzaikə ya Rəbb. Mən sənin qəzavı qədər və razıyam ilahi pərvərdigarı. La ilahe illa sivak. Səndən başqa Allah yoxdur. Ya qiyasəl müstəqis. Yenə də Allahı yad edirdi. Yenə də Allahı istəyirdi. Bir an olsun belə narahat döyürdü. Əkbərim şəhid oldu olsun. Allah görür. Əsxərim şəhid olsun.
Özde hazır gelmiş Kərbəlaya. İlahi ne istiyorsan? Aksakal istesin, 90 yaşında Həbibini Məzahiri getirmiş. Uşaq istesin, Əliyə Sıxərimi getirmiş. Cavan istesin, Bəni Haşimin cavanlarını getirmiş. Qeyrətli Rəşid istesin, kardeşim Əbəl Fəzli getirmişim. Eğer oğul ölümü görmək istesin, Əliyə Əkbərimi getirmişim. Eğer istesin, bu istiqumların üstündə qaçıb atavay deyən dil istesin, Rüqəyyəmi getirmişim. Eğer qar mənim müsibətimdə bacılarımın naləsini eşitmək istəyirsən, Zeynəbi getirmişim. Hamısını getirmişim. Her bir şey. Yox, eğer bunları da istemesin, bunları da kabul edib yenə istesin, Xudaya, sənə hediye öz başımı getirmişim. Yaralı bədənimi getirmişim. Susuz müqəddəs vücudumu getirmişim. Necə susuzluqdan İmam Hüseyin əleyhissalam yanırdı. Balaları bir tərəfdən, özü bir tərəfdən. Hazreti Musa Kərbəlada yıxılanda durdu, ayağı əzilib, bəziləri sınır. Ne olub? Cənab Cəbrail deyildi, bura Kərbəladır. Burada her adam ayaq üstə gedməz. Bura Hazreti Zeynəbin yıxılan yeridir, İmam Hüseynin yıxılan yeridir. Sən Musa Kəlimullah burada ayaq üstə getmək istəyirsən. Kimdir Hüseyn? Cəbrail dedi, otur, rozasını deyim. Qardaş, bu işıq gözümə düşür, bunu da söndür. Kimdir Hüseyn? Dedi, otur, rozasını deyim sənə, kimdir Hüseyn? Səğiruhum yamutuhum ulu ətəş. Balaları susuzluğundan öləcəklər. Səğiruhum cəlduhumun kəbəş. Böyükləri də elə bir hala salacaqlar ki, elə bil dərilərini bunların bədənindən də artıb çıxardımsan. Adəm dedi, Hüseyin, rəngi dəyişdi. Amma bir dəstədə insanlar elə ya Əba Əbdillah deyirdilər İmam Hüseyin əleyhissalamı, ayrıla bilmirdilər İmam Hüseyin əleyhissalamı. Ağa Həzrəti Zeynəb salamullah əleyhanla vida eləyir. Xanımları xeymənin arasından ağıya baxırlar. Balaları gözləyir ki, bibim söhbətin qutarsın atamdan. Görüm nə danışır. Rüqəyyə geldi, bibi, mən niyə görə atam sənə əmanət verdi? Eşidirdim, atam niyə məni sənə əmanət verdi? Bibi, o söz ki var idi, o nə deməkdi? Həzrəti Rübab yaxınlaşdı, Zeynəb, deyəsən, axırıncı görüşünüz oldu. Dedi, hə xanım, daha görüşməyəcək. Amma İmam Hüseyin əleyhissalamla görüşdü, bir yerdə görüşdü. Gördü İmam Hüseyin əleyhissalam nizənin üstündə Quran oxuyur. Gör nə qədər tanımamazlıq, mərifətsizlik İmam Hüseyin əleyhissalam başını nizəyə vurmuşdular. Baxdı gördü qardaşını, Hüseyin, can. Qardaş, bir də Quran oxuyunan, qoy cəmat görsün, sən müsəlman idin, öldürdülərsən. Quran oxu sən, natiqi Quransan Hüseynim. Qoy bilsinlər, sən də müsəlmansan Hüseyin. Həzrəti Zeynəb salamullah əleyha, axırıncı vida, nə müsibət. Amma əsirləri gətirdilər, əsir aparırdılar, yolların saldılar qətiləgahıdan. Ələ zahir İmam Səccad əleyhissalam buyurur, deyir elə ki, o kimsəsiz bədənlər, üryan bədənlərin yanından keçəndə, deyir, bu xanımlar ələyaqlarında zəncir ola ola özləri mərkəbdən attılar yer. Balalar dövr vurmuşlar İmam Hüseyin əleyhissalamın başsız bədəninin ətrafında. Ya Əbu Əbdillah, atacan, sən mənə filan şey söz verdin. O deyirdi, atacan, mən səni görmək istəyirəm. Biri deyirdi, məni bir dəfə al qucağıma, atacan, bir ata məhəbbət istəyirəm. O deyirdi, ata məni döydülər. Bu deyirdi, ata məni döydülər. Həzrəti Zeynəb salamullah əleyhə, o balanı ayırır, bu balanı ayırır. Xanımlar şivən eləyir. Biri Əliyə Əkbərin bədənini soruşur. Biri Həzrəti Qasimi soruşur. Ümmü Gülsüm Leyla və başqaları bir-bir şəhidləri axtarırlar. Həzrəti Zeynəb salamullah əleyhə, bunları bir də səvar elədi. Ondan yavaş-yavaş gəldilər. Gəldilər Şamə tərəf.
Hazreti Zeynep salamun aleyha deyir, Şam'da bir nefer vardı Ümmü Habibi adında. Bu xəstəydi. Gətirmişlər bunu, anam Zəhra şəfa vermişdi. Bizim evdə qalırdı. Şamidə gördüm, bu da gəldi. Deyir, gəldi, məni tanımadı. Dedi, xurma gətirmişdi təsəddüq. Dedim, xanım, bizə sədəqə olmaz. Götürdü, dedi, bizim bir hacətim var. Möhkəm bir hacətim var, dua eləsin. Dedi, hacətin nədir? Dedi, mən bir dəfə xəstə idim. Anam apardı məni bir dənə ailəyə. Həzrəti Zəhra salamunaleyh. Onların ailəsindən ayrı düşmüşəm. Bir qızı var idi, Zeynəb. İndi də yadımda. Heç yadımdan çıxmaz. Onlar mənə şəfa veriblər. O ailə üçün çox darıxıram. Heç sürə, onların məhəbbətindən gecə yuxum gəlmir belə. Hazreti Zeynəbə deyir dua ilə. Dedi, Ümmü Həbibə, bəsdir, daxı qan oldu ürək. Sən deyən Zeynəbə, amma evimi yıxdı fələk. Küfədə, süfrə, təbağımda yiyən nanı nəmək, əl açıb xırdaca qızlar. Atır daş başına, daşı atır nizə də Qur'an oxuyan qardaşım. Ümmü Həbibə dedi, Zeynəb sənsə, xanım, aləmin dərdini mən aləmlərə bildirirəm. Sənə Zeynəb desələr, mən özümü öldürürəm, xalım. Mən gördüyüm Zeynəb belə döyürdü, xalım. Mən deyən Zeynəb hara getsə, havadarı olar. Əli Əkbər kimi yollarda pərəstarı olar. Mən deyən Zeynəbinə bas ələmdarı olar. O xanım gəlsə hara məhmilinə gülsə bilər. Damilərdən nə sənin tək başına külsə bilər, yoxsa Zeynəb döyürsən. Bəs Hüseynin anı dedi, bax o yaralı başa. Ələ lənətullahi qovməz zalimin. Allahümmə əccil vəliyyəkəl fərəc. İnşallah üç dəfə əlimizi qaldıraq. اللهم أجل لوليك الفرج And verir xanım Zeynəb salamullah əleyhanın ehtiramına. Hacətlərimizi xanım Zeynəbə xatir bəravurda bir xeyr elə. Amin. Xəstələrimizə şifa libası giyindir. Amin. İmam Hüseyn əleyhissalam məclisində zəhmət çəkənlərin zəhmətini İmam-ı Zamanın dəftərində səbt elə. Amin. İlahi pərverdigara, and veriyor zülfü pərişan Zeynəbə. İmam-ı Zaman buyurur bax. And verir Zeynəbin pərişan zülfünə. İmam-ı Zamanın zuhurun təcil elə. Amin. O həzrətə təsliyyətlərimiz o həzrətə yetir. Və sallallahu ala seyyidina Muhammedin və alihi tahirin. Salavat zikr.